Xəbər bucağı rəsmi YouTube kanalında hər birinizi salamlayıram. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Laçında bədbəxt hadisə baş verib. NES 24 Astrend istinadən bildirir ki, hadisə rayonun Hadisanlı kəndində qeydə alınıb. 1996-cı il təvəllüdlü Rəsulov Zəkər Rəsuloğlu ekskavator təmir edən zaman üzərinə dəmir parçası düşüb. Nəticədə ağır bədən xəsarətləri alan 28 yaşlı Zəkər Rəsulov Gəncəyə xəstəxanaya aparılarkən yolda ölüb. Faktla bağlı araşdırma aparılır.